Zengilan bizimdir, Qarabağ bizimdir. Azərbaycan ordusunun sentyabrın 27-sində Qarabağda başlattığı uğurlu əks-hücum əməliyyatı nəticəsində noyabrın 9-una dək 5 şəhər, 4 qəsəbə və 286 kənd işğaldan azad edilmişdir. 20 oktyabr 2020-ci ildə Zəngilan rayonunun Havalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, Muğallı kəndləri və Zəngilan şəhəri işğaldan azad edilmişdir. Bu sevincli xəbərin ard-arda gəlməsi bizləri çox sevindirir və qürurlandırırdı. Bizim güclü, yenilməz ordumuzun bu şah xəbərləri demək olar ki, hər gün bizlərə yaşadırdılar. Ali Baş Komandanın çıxışlarının səbirsizliklə gözləyirdik. 20 oktyabr Zəngilan rayonunun azad olunmasından həmən bir gün sonra 21 oktyabr Zəngilan rayonunun Mincivan qəsəbəsi, Xurama, Xumarlı, Sarıl, Babaylı, Üçüncü Ağalı, Hacalı, Qıraq, Müşlan, Üdgün, Turabat, İçəri Müşlan, Məlikli, Cahangirbəyli, Baharlı kəndləri işğaldan azad edilmişdir. 22 oktyabrda Zəngilan rayonunun Çollu Qışlaq, Malatkeşin, Kənd Zəngilan, Genlik, Vəlqulubəyli, Qaradərə, Çöpədərə, Tatar, Tiri, Əmirxanlı, Qaraqulu, Bartaz, Bəlləkli kəndləri və Ağbəd qəsəbəsi mənfur düşmənlərimizdən azad edilmişdir. 23 oktyabrda isə Zəngilan rayonunun Bənədli və Mirzə Həsənli kəndlər azad olunmuşdur. 25-26 oktyabr Zəngilan rayonunun 1-ci Alıbəyli, 2-ci Alıbəyli, Rəbən, Yenikənd kəndləri, 28 oktyabr Zəngilan rayonunun 1-ci Ağalı, 2-ci Ağalı, 3-cü Ağalı, Zərənli kəndləri işğaldan azad edildi. 30 oktyabrda isə Zəngilan rayonunun Aladin, Vecnəli kəndləri işğaldan azad edilmişdir. 2 noyabr Zəngilan rayonunun Dərə Gilətağ, Böyük Gilətağ kəndləri, 4 noyabr Zəngilan rayonunun Məşədi İsmayılı, Şəfibəyli kəndləri, 7 noyabr isə Zəngilan rayonunun Beşdəli kəndləri işğaldan azad edilmişdir. Faşist təfəkkürlü, yırtıcı, işğalçı erməni ordusu bu müharibəyə cəmi 44 gün tab gətirə bildi. Azərbaycan ordusunun qarşısında nə texnikası dözdü, nə də canlı qüvvəsi və sonda təslim olmağa hazır olduğunu bildirdi. 44 günlük müharibə bitdi, igidlik hesabına şəhidlərimizin qanı bahasına başa gələn bu müharibədə həsrətində olduğumuz Qarabağımız bizə qaytarıldı. Biz doğma Qarabağımıza qovuşduq. Qarabağ bizimdir. Biz murdar erməni işğalçıların xarabalara çevirdiyi bu yurdu cənnətə çevirəcəyik.